Baş qərargahın məlumatına görə Ukrayna tərəfdən olan 36-cı dəniz qüvvələri Mariupola daxil olub. Bu sözleri Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan Ukrayna Zabitlər Birliyinin Mərkəz Nəzarət Təftiş Komissiyasının sədri, eyni zamanda Ukrayna Radasının əməkdaşı soydaşımız Elxan Nuriyev deyib. O bildirib ki, şəhərin yalnız 3-də 1-inə ruslar nəzarət edir, 3-də 2-si isə Ukraynanın nəzarəti altındadır. Deyir ki, düşmənin istəyi Xarkov istiqaməti tərəfdən şimaldan cənuba və Mariupol götürülərsə cənubdan şimala bütövlükdə bölgəni Rusiya Federasiyasının tərkibinə qatmaqdır. Elxan Nuriyev həmçinin Mərkəz Hərbi İdarəsinin 201-ci briqadasının Ukrayna tərəfindən məhv edildiyini də əlavə edir. Təbii ki, bütün dünya ictimaiyyətinin gözləri dikilib Mariupol şəhərinə birinci növbədə. Mariupola bu gün səhər baş qərargahın açıqlamasına görə 36-cı dəniz qüvvələri dəniz piyadaları Ukrayna tərəfdən deməli daxil oldu. Mariupol şəhəri Rusiya qoşunlarında deyil. Şəhərin 3-də 1-inə Rusiya tərəfi, 3-də 2-sinə Ukrayna tərəfi nəzarət edir. Bildiyiniz kimi sırağa gün kimyəvi silahın bir sınaqdan keçirilməsi də baş verdi. Çox kiçik həcmdə, mərmilər həcmində, belə deyək, xırda mərmilər həcmində. Bu mənada Mariupolda vəziyyət ağır olaraq qalır. Dünənki məlumata görə, deməli, yerli hakimiyyətin verdiyi məlumata görə şəhərdə 22 min insan həyatını itirib. Mariupol şəhərində, amma bütövlükdə şəhər nəzarətdədir. Deməli, şərq, sırf şərq istiqamətində. Yəni, düşmənin istədiyi nədir və bunu gizləmir. Xarkov vilayəti tərəfdən, necə deyirlər, şimaldan cənuba və Mariupol götürülərsə cənubdan şimala həmlələr eləyərək Ukrayna silahlı qüvvələrinin, ərazidə olan Ukrayna silahlı qüvvələrinin həm mühasirəyə salmaq və o bölgəni bütövlüklə Rusiya Federasiyasının tərkibinə qatmaq, yəni Donbas regionu. Bu mənada da, yəni bizdə də məlumatlar çoxdur. Elə təxminən sizin efirdən öncə mən yazdım. 201-ci Mərkəz Hərbi Dairəsinin 201-ci briqadasının daha bir kolonu Ukrayna tərəfindən məhv edildi. Özdə həm də ordu komandanlığı ilə, yəni o komandir avtomobilləri ilə bir yerdə. Bu mənada Ukrayna tərəf operativ vəziyyətə nəzarət edə bilir.